gördüyünüz ikinci el paltaryan LG markalı. Tam işlek vəziyyətdə, heç bir problemi yoxdur. 2 ay garanti verildi, çatdırılma, quraşdırma ərazi də pulsuzdur, ərazi bizə yaxındırsa. Gətirək, quraşdıraq, işlədin geçsin. Yəni bu ikinci el paltaryandır, böyük bir məbləğə də satılmır. Çox belə götürün, baxım eləməyin. Yəni ki, paltaryanın yoxdur, götürün par işlətdə. Yəni, əlində yumaqdan ki, yaxşıdır, kvartan çünki yaxşıdır. Yəni ikinci əl deyəndə hamı fikirləşir. Görürəm belə köhnələrin ikinci əllərin indikilərin tələlərindən yaxşıdır. Yaxşı. Kimə lazım olsa bizə müraciət edə bilər. Bir də sonda deyə bilərəm ki, əlimizdə 25 dənə ikinci əl paltaryan var. Zəng edin və ya WhatsApp-a yazın ki, mənə şəkillərini, qiymətlərini atın. Atın, baxın, seçin. İşarəliyim, deyin, gətirin bunu, quraşdırın. Qarantiyə də veririk, yəni biz Bakıdayıq, bir ömür də bu işlə məşğuluq. Ya qaçası döyülüyük, ya da satası döyülüyük. Narahat olmayın, Bakıdayıq. Ey adam verilmişik, elə fikirləşir ki, birdən bunu satar, nömrəni qırıb atar. Vay, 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 biz deməli bir dənə sənə görə nömrəni qırıb atacaq, eləmi? Biraz məntiqli olan, xahiş edirəm.